Primorye Azerbaycan diasporasının sedri Zeynalov Ramiz müəllimə. Akşamınız xeyir olsun, hörmətli həmvətənlərimiz. Əvvəla mən sizin hər birinizə dərin minnətdarlığımı bildirirəm ki, bizim dəvətimizi qəbul edib bugün bura toplaşmışıq. İkincisi, mən bugün, iki gün bizim 30 ildən artıq Sərhəd altında olan torpaqlarımızı işğaldan azad olunmasının ikinci il dönümü münasibətilə biz bura toplaşmışıq. Ona görə də mən tədbirimizi başlamazdan əvvəl xahiş edirəm ki, hamı qalxsın ayağa, Azərbaycanın ərazi bütövlüyünün bərpası uğrunda canlarını fəda etmiş şəhidlərimizin xatirəsini bir dəqiqəli sükutla yad edək. Çox sağ olun. Allah şəhidlərimizə rəhmət eləsin. Bu zəfər bizə nəinki Qarabağı qaytardı. Bu zəfər bizə milli ruhumuzu qaytardı. Bütün dünya dövlətləri artıq bilirlər ki, Azərbaycan çox qüdrətli bir ordusu vardı. Azərbaycan müstəqil bir dövlət kimi bütün dünyada tanınıbdır. Və mən bir neçə kəlmə demək istəyirəm ki, artıq Dünya səviyyəsində Azərbaycan adı gələndə hamı bilir ki, söhbət hansı dövlətdən, hansı ölkədən gedir. Bu ilin, demək, əvvəllər belə bir söhbət gedirdi ki, Azərbaycanlılar xarici dövlətlərə niyə üst tuturlar? Ancaq mən burada belə deyərdim ki, əgər bizim bayrağımız Birləşmiş Millətlər Təşkilatında dalğalanırsa, biz demək dünyanın hər yerində olmalıyıq. Bizdən əvvəl bizim mənfur qonşularımız, onların diasporasının yaşı 100-dən çoxdur. Onlar dünyanın hər yerində var və Azərbaycan haqqında bəzi şər, böhtan xarakterli məlumatlar yayırdılar və ictimai rəy öz tərəflərinə yönəldə bilmişdilər. Lakin Azərbaycan müstəqil bir dövlət olduqdan sonra, xüsusilə də ümumili liderimiz Heydər Əliyev cənabları hakimiyyətə gəldikdən sonra bu sahədə çox böyük işlər görüldü. Artıq dünyanın 70-dən artıq dövlətində Azərbaycan diaspora təşkilatları fəaliyyət göstərilir. Və bu il, aprel ayında, bildiyiniz kimi, Şuşa şəhərində dünya Azərbaycanlarının 5-ci qurultayı çağırıldı. Və həmin qurultaya 65 ölkədən 400-ə yaxın bizim soydaşlarımız təşrif buyurdular. Və həmin, demək ki, o idarə heyətinin tərkibində
mən Azərbaycan Dostluq Diaspora Təşkilatının sədri kimi mən də iştirak elədim və biz şəhidlərimizin ən çox qanı tökülən o torpaqları ziyarət elədik. Qarabağda olduq, xüsusilə də Füzulidən keçəndə, Şuşada biz o ermənilərin törətdiyi o vəhşilikləri gördük, gözlərimizlə gördük və qurultayda cənab prezident möhtəşəm bir çıxış elədi və xarici dövlətlərdə olan diaspora təşkilatlarının qarşısında yeni tapşırıqlar qoydu. O tapşırıqlar nədən ibarətdir? Yaşadığımız dövlətlərdə ali hakimiyyət orqanlarından sıx əlaqədə olmaq, parlament dairələrindən sıx əlaqədə olmaq və əməkdaşlıq eləmək, dostluq və sülh əməkdaşlığı onlarla aparmaq tövsiyə olundu. Doğrudan da belədir, biz artıq dünyanın çox ölkələrində varıq və İctimai rəyi demək olar ki, öz tərəfimizə yönəltmişik. Və mən bir daha sizin hər birinizə dərin minnətdarlığımı bildirirəm ki, belə bir gündə gəlmişik bu qələbəni qeyd etmək üçün. Mən bir də sizi yəqin ki, Allah qoysa, Xankəndi alınanda, Xocalı azad olunandan sonra belə bir məclis təşkil edəcəyik və biz Allahın köməyinlə biz onu da qeyd edəcəyik. İndi isə bu qələbənin əldə olunmasında demək bizim bir neçə soydaşlarımızı mükafatlandırmaq istəyirik. Qələbə ərəfəsində çox sevinirici bir haldır ki, Primorya diyarından da bizim gənclərimiz həmin qələbədə iştirak etdilər və torpaqlarımızın azad olunmasında böyük qəhrəmanlıq göstəriblər. Onlardan biri Primorya diyarında anadan olmuş, hal-hazırda burada bizim sıralarımızda, burada yaşayan və böyük bir müharibə yolu keçmiş Qubatlı, Füzuli, Cəbrail və nəhayət Şuşaya gedərək o sıldırım qayaları aşaraq Şuşamızı azad etmişlər. Bu bizim fəxrimizdir ki, Primorya diyarında bizim belə bir əskərimiz var. Yəni, Azərbaycan əskərinin simvolu bugün burada əyləşibdir. Mən xahiş edirəm, İndi Əflatun müəllim, xahiş edirəm o mükafatımızı da deyir və biz əskərimizi burada mükafatlandıracaq. Благодарю сізне на письмо. Приморская азербайджанская диаспора дослуг благодарит ветерана Второй Карабахской войны Адыгызалова Руслана Рамизоглы. Хайш елім алғышты. За отвагу и мужество, проявленные при освобождении оккупированных земель, за величайший подвиг для всего азербайджанского народа. Xahiş edirəm Ruslan, müharibə ərəfəsində hansı döyüş yolunu keçdiniz və bir neçə kəlmə ürək sözünüzü desəydiniz çox gözəl olar. Axşamınız xeyir olsun. Hamınıza çox təşəkkürümü bildirirəm. Hamı bir nəfər kimi hamınız burada Zəfər bayramımıza qeyd edirik. Gələn ayaqlarınız ağrımasın. Həmçinin mən bunu da demək istəyirəm ki, mən döyüş əməliyyatlarında Kəlbəcər rayonundan başlamışıq. 4 gün ərzində Kəlbəcər rayonunda döyüşmüşəm. Oradan tapşırıq dəyişirildi, ona əsasən istiqamətimizi dəyişməli olduq, Füzuli tərəfdən hücuma keçdik. Və bununla bağlı Füzulidə, Cəbrayildə, Xocavənddə və Şuşada iştirak eləmişəm. Mən ən çox xalqıma, yenə deyirəm, təşəkkürümü bildirirəm. Sizlərin sayənizdə biz bu döyüşü qazandıq. Bayaqlarım, Ramiz müəllim də deyil, biz Erməniyə tək qalib gəlmədik. Biz tarixi, belə deyim, qazandıq. Hansı ki, heç bir ölkə 44 gün ərzində qələbə əldə etməyib. Amma biz xalqımızın qüruruna əsasən biz bu zəfər bayramını əldə etdik. Yenə də təşəkkürümü bildirəm. Həmçin, bunu da demək istəyirəm ki,
Mənə məlumatlar çatırdı. Mən döyüşdə olanda bir neçə nətər deyim. Yəni sizin də çox dəstəyiniz olub. Belə təminatla bağlı məlumatlar çatırdı siz. Köməklik göstəribsiniz və bu belə də olmalıdır. Biz hamımız bir olmalıyıq ki, biz düşmənlərimizi qorxudaq və qalib gəlir. Yəni, çox sağ olun, Allah razı olsun. Şəhidlərimizə də Allah rəhmət eləsin. Sağ olun. Çox sağ olun. Çox düzgün qeyd elədiniz, doğrudan da cənab prezident deyirdi ki, mən xarici dövlətlərdə yaşayan azərbaycanlıların dəstəyini daim hiss edirdim. Onlar mənə mənəvi ruh verirdi və bizim müvəffəqiyyətimizə sevinirdilər. Yəni, doğrudan da belədir, Rusiyada və başqa dövlətlərdə yaşayan azərbaycanlılar da bu işdə heç vaxt kənarda qalmadılar, əllərindən gələni, yəni cənab prezident siyasi arenada, belə əskərlərimiz qanlı səngərlərdə, xarici dövlətdə yaşayan azərbaycanlılar isə ideoloji müharibədə, yəni informasiya müharibəsində öz sözlərini dedilər və nəticədə biz bu qələbəni hamımız bir yerdə əldə etdik və bu qələbənin əldə olunmasında əlbəttə qardaş Türkiyənin də çox böyük rol oldu və başqa bizə qardaş olan dövlətlər də çox böyük köməklik göstərdilər bizə. Bir daha, Ruslan, mən sizə Babelə soydaşlarımızın adından, burada olan azərbaycanlıların adından, sizin qəhrəmanlığınızın misli yoxdur. Sizə dərin təşəkkürümüzü bildirik. Sizin sayənizdə Azərbaycan xalqı bütün dünyada anlı açıq, başı uca gəzir və siz bizi qalib xalqın nümayəndələrinə çevirdiniz. Bir daha minnətdarlığımı bildirəm. Приморская азербайджанская диаспора дослуг благодарит владельцев кафе «Дельфин» Мамедова Тельмана Мусааглы и Мамедова Аслана Мусааглы за организацию и проведение праздника по случаю второй годовщины Карабахской победы. Мамедов Аслан Мусааглы. Sizdən bir can burada, təşəkkürüm millətimizin adına. Rəşətli də çəkdir, belə dayanır. O anı düzdür. Sonra. Награждается шеф-повар Сеидов Гасан Мехти Аглы. Abi bizim Сеид müəllim göstərəcək öz məharətini. Hələ hər şey qavaqdadır. За значительный вклад в развитие и сохранение традиционной азербайджанской кухни и по случаю второй годовщины Карабахской победы. Награждается художественный инструментальный ансамбль «Шарк» за добросовестный труд и значительный вклад в развитие и сохранение азербайджанской культуры и музыки. Народные песни, творчество Ашугов и Мугам на территории Приморского края и по случаю второй годовщины Карабахской победы. Награждается Мамедова Сабина Тельманкзы за активное участие в культурно-массовых мероприятиях, вклад в сохранение национальной культуры и по случаю второй годовщины Карабахской победы. Награждается Аруджава Айджин Хичмет Кызы. Bizim рекс группунун үзвилерди, Карабах рекс группунун үзвилерди. За активное участие в культурно-массовых мероприятиях, вклад в сохранение национальной культуры и по случаю второй годовщины Карабахской победы. Награждается Бабаева Арзу Хуршид Кызы
за активное участие в культурно-массовых мероприятиях, вклад в сохранение национальной культуры и по случаю второй годовщины Карабахской победы. Şimdi böyle bir məqamda mən belə istəyirəm ki, demək hamı əskərimiz meydanda, xahiş edirəm yaxına 5 dəfə prezident tərəfindən prezidentin imzasıyla medal alıb. Yəni bunun hər birini prezidentin şəxsi imzasıyla alıb. Bu bəlkə də Rusiya Federasiyasında bu bizim bəxtimizə düşüb ki, belə bir əskər bizim diyarda yaşayır. Bu bizim fəxrimizdir ki, biz belə bir əskərin yaşadığı şəhərdə yaşayırıq, işləyirik, çalışırıq. Azərbaycan gözəl diyar, səndə qurur, səndə vüqar. Şöhrətinlə, qüdrətinlə, bütün dünya səni duyar. Şöhrətinlə, qüdrətinlə, bütün dünya səni duyar. Birliklə zəmətsən, sən sevgisən, məhəbbətsən. Sən sevgisən, məhəbbətsən. Millətlərə qucaq açan, ey mehriban Azərbaycan. Millətlərə qucaq açan, ey mehriban Azərbaycan. Azərbaycan, Azərbaycan eşidirsən, bu səs xalqın səsidir. Bu səs millət səsidir. Sənə qurban olan canlar, vətənini sevənlərdir. Vətənə can deyənlərdir. Yaşa, yaşa Azərbaycan. Mən istəyərdim ki, belə bir təntənəli momentdə bizim şəhərimizin əsasını qoyan insanlardan biri Dostluq Diaspora Təşkilatının Aqsaqqallar Şurasının sədri Əsəd müəllimə söz verərdi. Xahiş edirəm, alqışlayaq Əsəd müəllimi. Hörmətli həmyerlilər, əziz qardaşlar, xanımlar və övladlarımız, axşamınız xeyir. Bildiyiniz kimi, bu günləri biz Zəfər Bayramının ikinci il dönümüdür. 44 gün ərzində bütün dünyaya sübut edirik ki, biz vuruşa bilirik. Ona görə də, əziz qardaşlar, əziz yoldaşlar, biz doğrudan da bütün dünyaya göstəririk. İlham Əliyev, bizim prezidentimiz, hörmətli prezidentimiz, Qarabağ probleminə də gələndə ki, Qarabağ problemi atılıb, zibil yeşiğinə atılıb. Bu yaxınlarda da Suçidə özünüz bilirsiniz ki, yoldaş Putinlə onun söhbəti olanda konkret məsələni qoydu ki, Qarabağ məsələsi həllənib. Qarabağ məsələsi haqqında heç bir söhbət ola bilməz. Ancaq ermənilərlə azərbaycanlıların arasında olan məsələləri həlləmək lazımdır. Həmin bu müharibədə biz əlbəttə ki, çox şəhid verdik. 3000 şəhid vermişik, 8-10 min bizim qazimiz var. Allah bizim o şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə də mən can sağlamlığı arzulayıram. Yaşasın Azərbaycan xalqı, yaşasın Azərbaycan dövlətimiz. Sağ olun, çox sağ olun. Bir də istərdim ki, bu çıxışın axırında minnətdarlığımı Ramiz müəllimə, çünki Ramiz müəllim doğrudan da təşkilatlıqda bütün bu məclisi quran yoldaşlara, qardaşlara adbət çəkmirəm. Hamısına minnətdarlığımı bilirəm. Hamısına can sağlamlığı, ailə xoşbəxtliyi arzu. Sağ olun, xoşbəxt olun, sağ olun. Yaşasın Azərbaycan. Çox sağ olun, çox sağ olun Əsəd müəllim. Doğrudan mən sizin sözün qüvvəti, Azərbaycan ordusu açıq meydanda öz sözünü dedi, döyüş meydanında dedi. Ancaq onlar bizdən fərqli olaraq mülki obyektlərimizi, dinc əhalinin yarışadığı şəhərlərimizi, rayonlarımızı, kəndlərimizi raket atəşinə tutdular. Yəni Gəncəni, Bərdəni, Mingəçeviri və bir daha onlar öz iç yüzünü göstərdilər. Onları hansı vəhşiliklərə qadirdir? Çox sağ ol. Bilirsiniz, çox söhbətlər var.
bazı söhbətləriyle de Ramiz müəllim bana belə doğundurur ki, her söhbəti eləmək olmaz. Xəli söhbətlər çoxdur, böyük məclislərdə, belə məclislərdə her söhbəti eləyə bilmirik. Ona görə də elə işlər, elə söhbətlər var, məsələlər var ki, o məsələləri stol arxasında balaca bir akrojenide o məsələləri həllirik. Bunları ola bilər ki, orada YouTube'da olmayacak, ancak ki onu başa düşün ki, her şeyi danışmaq olmur. Çox şeyler var ki, danışmaq olmaz. Ancak yine de minnettarım. Hamımız, bütün halkımıza, bütün dövlətimizə sağ olun. El bilir ki, sen benimsen, yurdum, yuvam, məskənimsen, anam, doğma vətənimsen, ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan. Mənim tarixim var, mənim elim var. Mənim şairim var, mənim dilim var. Mənim şairim var, mənim dilim var. O da yurdumun öz evladıyam mən. Əbədinə mən sən sevimli vətən. Əbədinə mən sən sevimli vətən. Karabağ bir daha Azərbaycanlar.
Hörmətli soydaşlarımız, bu akşam demək olar ki, çox az çıxışlara yer veriləcək. Əsasən, rəqs eləmək, gözəl musiqilərə qulaq asmaq və bayram əhval ruhiyyəsi bu meydanda yaratmaq. Bizim qarşımızda duran əsas tapşırıq bundan ibarətdir. Mən belə hesab edirəm ki, gözəl bir akşam alınacaqdır, maraqlı bir akşam olacaq, yadda qaran bir akşam olacaq bugünkü bu akşamımız. Və mən istəyərdim, yenə deyirəm, Aqsaqqalımıza söz verdik. İstəyərdim bizim Artyom şəhərindən çox hörmətli dostlarımız gəliblər, qonaqlarımız gəliblər burada. Mən istəyərdim onların hər üçünü dəvət eləyəm bu meydana. Yəni, Cavanşir müəllim, Aqsaqqal, Nüsrət müəllim, İlyas müəllim üçü də burada əyləşiblər. Mən onların hər üçünü meydana dəvət eləyirəm. Mən bilirəm ki, onların da deməyə sözləri vardır. Buyurun, xahiş eləyirəm. Xoş gəlmişsiniz, Cavanşir müəllim. Siz bir müddət bizim tərk etmişdiniz, Azərbaycandaydınız. Sizin yeriniz görünürdü. Həm Artyomda, həm Vladivostokda, ümumiyyətlə, Primorya diyarında biz həmişə sizi arzulayırdıq. Və çox sağ olun ki, qaqraz bu qələbə ərəfəsində sizi bu şəhərdə görməyimizə bir çox şad olduq. Mən bilirəm ki, sizin də deməyə sözünüz var. Buyurun, elə sizdən də başlayaq. Buyurun, Cavanşir. Axşamınız xeyir olsun. Hörmətli məclis əhli, əzizlərim, doğmaları, gözəl Azərbaycan xalqı. Bu gözəl gün münasibəti ilə mən sizi təbrik eləyirəm. Elə bu zəfər bayramı ən birinci mənim bayramımdır, ən birinci bütün Azərbaycan xalqının bayramıdır. Eyni zamanda da mən o Qaçqın rayonundan olduğuma görə mənim üçün iki qat sevinclidir. Allahın köməyi ilə hər şey düzəlib. Soyub-soyub quyruğunda qoymuşuq. Xan kəndidir, Xocalıdır. Bir balaca hissə qalıb. Allahın köməyi ilə Allah imkan verər. Yaxın zamanda prezidentimizin köməyi ilə Azərbaycan xalqının, Azərbaycan ordusunun sayəsində elə bilirəm Zəfər bayramını bir daha qeyd edəcəyik. Bir daha hamımızı salamlayıram. Həmişə gözəl məclislərdə, həmişə belə gözəl günlər qismət olsun Azərbaycan xalqına. Biz toylu bayramlı xalqıq. Həqiqətən Azərbaycan xalqı toy bayram yaraşır da, yaşay bilirsiniz. Dünyanın heç bir yerində bizdəki toy bayram əhval-ürhə olmur. Bir daha xoş gəlmişsiniz, xoş. Hə? Niyə demirəm, şehirdə. Cavanşir müəllim hər tərəfli, yəni bir şairyana bir insandır. Onun gözəl şeirləri var. Dinləyəcək xoş olardı. Bir dünyaya baxdım, bir sənə baxdım. Tay tapa bilmədim Azərbaycanım. Arazına bənzər, külünə bənzər. Çay tapa bilmədim Azərbaycanım. Xariqə yaradır bütün eloba. Dedim sərvətini yazım kitaba. Yüzdü mü, mindi mi, gəlmir hesaba. Say tapa bilmədim Azərbaycanım. Şamiləm, ömrümüz olsa da ləziz. Qoynundan getməyə nə qoyduq ki biz? Yolunda verməyə canımdan əziz. Pay tapa bilmədim Azərbaycanım. Bütün Azərbaycan xalqını salamlayıram. Var olun, sağ olun. Buyurun. Çox sağ olun, Cavanşir müəllim. Çox sağ olun. Və bizim burada Nüsrət qardaşımız iştirak eləyir. Mən deyərdim ki, Primorya diyarında Azərbaycançılığı, Azərbaycanı ən layiqli təmsil edən bizim bir həm yerlimizdir, vətəndaşımızdır. Yəni, Nüsrət müəllim harada olsa orada heç bir problem ola bilməz. Artyom şəhərində biz həmişə belə fikirləşmişik ki, bax bu üç nəfər bizim aqsaqqalımız oradadırsa orada başqa söhbət ola bilməz. Nüsrət müəllimə dərin minnətdarımızı bildirir ki, bugün o bizim məclisdə iştirak eləyir və onun da öz deyəsi sözləri var, ürək sözlərini xahiş edəm. Nüsrət müəllim, buyurun. Çox sağ olun, çox sağ olun Ramiz müəllim. Çox dəyərli Azərbaycan xalqı, bacılar, qardaşlar, hər birinizi salamlayıram bu gözəl gün münasibətindən. Bəyək bizim qəhrəman balamız gözəl bir ifadə işlətdi ki, heç bir devlət, deməli, 44 gündə öz ərazi bütövlüyünü təmin eləyə bilmir.
Bu fakt. Bu cavan balamız, bu kahraman balamız bunu çok güzel yerinde qeyd elədi. Ona göre biz hamımız gururluyuq. Biz hamımız bu qələbə ilə bağlı bu kahraman balalarımıza borçluyuq. Burada qeyd olunduğu kimi Allah qəni-qəni şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Ali baş komandanımızı Azərbaycan xalqını Allahımız çox görməsin. Biz bütün dünya Azərbaycanlıları prezidentimizlə fəxr eləməliyik. O fəxr eləməsi prezidentdir. Onun bütün dünyada apardığı o xarici siyasətlər nəticəsində, daxildə apardığı siyasətlər nəticəsində biz sizinlə bu gözəl günləri yaşayırıq. Ona görə bir daha deyilənlərin hamısına qoşularaq, əziz bacılar, analar, hər birinizi bu gözəl gün münasibətindən, öz adımdan, qardaşların adından, Əqin İlyas müəllim öz sözünü deyəcək, təbrik edirəm, hamınıza gözəl əhval ruhiyə arzu edirəm, can sağlığı arz edirəm və bir daha mən arzu eləmək istəyirəm ki, və mən əminəm ki, o gün uzaqda deyil, yaxın vaxtlarda Allah qoysa, bəlkə də bu ilin axırınacan biz sizinlə bir yerdə Xankəndinin, Ağdərənin, yəni Xocalının, Xocabəndin, o bizim işğalda qalan kiçik o torpaqlarımızın da azadlığını sizinlə bir yerdə inşallah qeyd edəcəyik. Sağ olun, Ramiz müəllim, sizə də təşəkkürümü bildirirəm. Ətraflı tədbirə görə, təşkila görə mən bilirəm ki, sizin ətrafınızda əziyyət çəkən burada çox yoldaşlar var. Onların hər birinə təşəkkürümü bildirirəm. Qoy sizin əziyyətiniz, bax, həmişə belə xeyriyyət işlərdə sərf olunsun. Sağ olun, bir daha təşəkkür edirəm. Çox sağ olun, çox sağ olun, Üzrət müəllim. Mən sizin sözün qüvvəti, biz o siz dediyiniz rayonları, şəhərləri bir güllə atmadan belə, bir şəhid vermədən belə bu yaxın vaxtlarda azad edəcəyik. Mən buna inanıram, belə də. Bravo. Və doğrudan sizi bir yerdə görmək mənim üçün çox xoşdur. İlyas müəllim, burada görürəm, belə hər tərəfli, yəni Artyom şəhərinin bəxti gətirib ki, orada belə gözəl aqsaqqallar yaşayırlar, yaradırlar, çox maraqlı insanlarsınız. Mən sizin tədbirlərdə oluram, mən böyük zövq alıram sizin o tədbirlərdə. Və hər birinizə dərin minnətdarım bilirəm. İlyas müəllimə də mənim bizim xüsusi hörmətimiz var, yəqin ki, onu da deməyə sözü var. Buyurun İlyas müəllim. Çox sağ olun, Ramiz müəllim. Qardaşlar, hamısı dedi, yenə deyirəm, təbrik edirik biz o şey. Bu Azərbaycan xalqını böyük bir bugün prazniqdir, şey, bayramdır. Yenə bütün bu Azərbaycan xalqını mən təbrik edirəm ürəkdən. Qardaşlar, sağ olun, sağ olun, çox sağ olun. Əziz dostlar, bir daha axşamımız xeyir olsun. Əlbəttə ki, hər birinizə xoş istirahət arzulayırıq bu gözəl Zəfər Bayramı günü. Və bugün mən bura təklif buyurmuş musiqiçi yoldaşlarımız var. Mən istəyərdim, mənim həmkarım Şahin qardaşıma təşəkkür eləyirəm ki, xoş gəlib səfa gətiribdi. Odlar yurdu Azərbaycanımızdan təklif buyurubdu. Şahin qardaşım, xoş gəlmisən. Və Suriski şəhərindən mənim Vahid qardaşım xoş gəlibdi, Ağsaqqal sənətkarımız. Və əlbəttə ki, Azərbaycanın şah sənətkarı bugün təklif buyurubdu. Yavər qardaşımız klarnetdə hər birimizi bugün feyziyyəb edəcək və mənim gözəl dəstə yoldaşlarım. Hər birimizi salamlayırıq. Sizlər də xoş gəlmişsiniz. Sizlərin də Zəfər Bayramı günü mübarək olsun. Və gözəl bir musiqi. Yaşa, yaşa, hər zaman yaşa. Azərbaycan səsləndirəcəyi Şahin qardaşımla gələcək. Çox sağ olun, Mahmud. Mən də təbrik edirəm xalqımızı Zəfər günü münasibətilə. Hər biriniz xoş gəlmişsiniz. Hər birimizin gözü aydın olsun. Və gəlsin musiqimiz. Gəlsin.
ağlıyor. Bu torpala bu yere sıralanıp dağın gibi gelir bir yere. Canımızla bağlıyor bu torpala bu yere sıralanıp dağın gibi gelir bir yere. Yaşa, yaşa, yaşa benim halkım, eşk olsun. Türk'ün kol bükümez. Bir kere kalkan bayrak bir daha inmez, inmez. Türk'ün kol bükümez. Türk'ün kol bükümez. Bir kere kalkan bayrak bir daha inmez, inmez. Ölünmesin bu torba, ki Azerbaycan eğilmez, Azerbaycan bölünmez. Bir kere kalkan bayrak bir daha inmez, inmez. Yaşa, yaşa, yaşa benim halkım. Yaşa, yaşa, yaşa Azerbaycan. Yaşa, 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 bir daha yaşa, yaşa benim halkım. Yaşa, yaşa, yaşa benim halkım. Eşk olsun. Yaşasın Azerbaycan, Karabağ Azerbaycan. Eşk olsun. Məclisimiz yavaş-yavaş öz ahənginə düşür və görürsünüz də bizim məclisdə belədir. Bizim
Her tərəfli, həm gənclərimiz burada iştirak edir, uşaqlar burada iştirak edir, həm bizim ana bacılarımız burada iştirak edirlər və hamı öz sözünü dedi. Mən istəyərdim ki, bizim xanımlarımızın adından, bacılarımızın adından Firuzə xanım da öz ürək sözlərini desəydi, laf yerinə düşərdi. Ona görə Firuzə xanım, mən sizi mikrofona dəvət edirəm. Xahiş edirəm, mən bilirəm ki, sizin də deməyə sözünüz var. Qadınların adından, bacılarımızın adından burada öz təbrikinizi edəsiniz. Buyurun, Firuzə xanım. Hər vaxtınız xeyir olsun. Sizin hamınızı salamlayıram. Mənim əziz vətənim. Bu bayram münasibəti ilə artıq biz ikinci ildir ki, bu bayramı qeyd edirik, Zəfər bayramımızı. Bu bayram daimi olsun. Bu münasibətlə bütün öz həmvətənlərimi təbrik edirəm. Bütün Azərbaycan xalqını təbrik edirəm. Həmişə bizim uğurlarımız çox olsun. Həmişə mehriban olaq. Bizim vətənimiz bizim üçün həmişə əzizdir. Biz uzaqlarda yaşasaq da bizim ürəyimiz həmişə vətənlə birdir. Mən bu qələbəni qazanan Azərbaycanın bütün igid oğlanlarının qarşısında, bütün igid balaların, anaların qarşısında baş əyirəm. Bütün Azərbaycan xalqına öz salamımı yetirirəm. Hər il belə bax bu gözəl bayramı biz qeyd eləyək. Çox sağ olun. Çox sağ olun, çox sağ olun Firuzə xanım. Sizin sözlərinizin çox dəyəri var. Mən diqqətlə qulaq asıram. Nə lazımdır siz onu deyirsiniz. Minnətdarlığımı bildirirəm sizə. Hər bir Azərbaycanlı anasına, hər bir Azərbaycanlı qadına, bacımıza öz xoş arzularımı çatdırıram. Çox sağ olun ki, sizin belə bir çox həzər qeyrətli bir qadın kimi burada siz öz sözünüzü deyirsiniz. Minnətdaram sizə. Çox sağ olun. Приморский край – многонациональный край. Здесь проживает более 150 наций и народностей. Вот члены Ассамблеи народов Приморского края сегодня здесь пришли, наш праздник, для того, чтобы поздравить нас. Во главе Руслан Шатиса. Это цыганская диаспора, русская диаспора, татарская диаспора, Рамзия вот здесь присутствует. Еще некоторые подойдут. Мы с ним уже 20 лет знакомы. 20 лет мы вместе делаем все для того, чтобы в Приморском крае все было нормально, хорошо. Никаких межнациональных конфликтов у нас чтобы не было. Вот Руслан подтвердит, мы дружно, как в одной семье. Сколько лет мы уже в Приморском крае живем. И сегодня спасибо вам огромное от имени азербайджанской диаспоры, что вы нашли время, пришли сюда поздравить нас с праздником. Сегодня в честь такого события я хочу принести благодарность Всевышнему, и я посвящаю эту музыкальную композицию за то, что все в мирное время мы за праздничным столом здесь находимся. Мы поздравляем приморскую азербайджанскую диаспору за слух. Здоровья всем, благополучия, мира во всем и всегда. С уважением к вам, цыгане и город Владивосток. Руслан Шатиса.
сегодня мы, цыганская община Приморского края, рады поздравить вас, всех присутствующих в этом зале, и всех, кто причастен к этому празднику, с победой. Здоровья вам во всем и всегда. Добрый вечер! Твоя. Если едешь без руля, то нарежешь круголя, ой ля-ля. Хозяин, барин, как и пожелаем, чего изволите еще? Хозяин, барин, всю ночь гуляем, а завтра пусть приносит счет. Нечего печалиться, ой-ой-ой, все еще наладится, ой-ой-ой. Если едешь за рулем, то приедешь королем, мы за короля нальем и споем. Хозяин и барин, как и пожелаем, чего изволите еще? Хозяин и барин, всю ночь гуляем, а завтра пусть приносит счет. Ай на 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 на. Желаем, чего изволите еще? Хозяин и барин, всю ночь гуляем, а завтра пусть приносит счет. Дайте нам! Желаем, чего изволите еще? Хозяин и барин, всю ночь гуляем, а завтра пусть приносит счет. Ай нам и даром и даны, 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 даны. Ай нам и даром и даны, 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 даны. Ай нам и даром и даны, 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 даны. Ай нам и даром. Сегодня мы собрались для Азербайджана, это великий праздник. Для Азербайджана это отечественная война. Как в 1941-1945 году для СССР была отечественная война. Все-таки около миллиона беженцев, когда в нынешней ситуации в Азербайджане проживает около 10 миллионов. А на то время это было 6-7 миллионов. Почти 15% населения были беженцами. Если взять, сравнить ее с Россией на сегодняшний день, это более 25-30 миллионов человек были беженцами. А территорию, если сравнить, 20% территории Азербайджана было захвачено. Если сравнить его с территорией Российской Федерации, это практически от Магадана до Новосибирска примерно. Это более 4 миллионов квадратных километров. Это вся европейская часть России. Плюс побольше. Поэтому это было
для нашего отечественного войны. В эту войну мы выиграли всего за 44 дня. Благодаря вот тех молодых ребят, которые выиграли эту войну. Я хочу поздравить весь азербайджанский народ с праздником, праздником Победы. Карабах всегда был в сердцах азербайджанцев. Был наш, он и есть наш, и всегда будет наш. Карабах – это Азербайджан. У меня словами. Карабах – Азербайджан. Да здравствует Азербайджан. Была жизнь, сам Минри. Туки мы в нас. Туми жизни. Туки мы. Ага. Чаба. С красавцем Джигитом. Господин Зинало, выходите, дорогой, выходите. Мы очень лет дружим. Мы очень тесны в своих высказываниях в этом регионе. И это дорогого стоит, когда две диаспоры стоят очень хорошо. И мы как представители пришли сегодня от души сердечно поздравить вас. Я думаю, все представители диаспор нашего региона, они присоединятся к моим поздравлениям. И пожелать вам всего самого-самого наилучшего, уважаемый мой друг Рамис. Всего самого-самого прекрасного. Здоровья вам, вашим родным и близким. С победой вас!
Aziz dostlar, kardeşler, söz diyen insanlar çoktu. Onlardan biri vətən uğrunda, onun azadlığı ve istiqlaliyyəti uğrunda döyüşen Abbasov Qalib Mətləboğlunu dəvət edirik bura. Bu bizim oğlumuz. Azərbaycan uğrunda döyüşlərdə şəxsən iştirak edib, sentyabr ayından Şuşaya kimi irəliləyib və orada döyüşlərdə iştirak edib. Onun ürək sözlərini dinləmək istəyirik. Hörmətli həm yerlilərim, axşamınız xeyir olsun. Bu gözəl qələbə münasibəti ilə hər birinizi ürəkdən təbrik edirəm. Mənim özüm könüllü olaraq müharibəyə getmişəm. Və tər-tər Füzuli istiqamətindən başlayaraq Padrota qədər irəliləmişik. Əlbəttə ki, bugün Azərbaycanın çox sevimli bir günüdür. Və bu günü bizə yaşadan şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı. Çox sağ olun, bir daha bayramınız mübarək olsun. Çox sağ ol, qazi. Ancaq bir xahiş eləm, bir daha ürəkdən alqışlayaq bizim qalib qardaşımızı. Və bir baraca anlaşılmazlıq nədən ibarətdir? Qalib gəlib bura, bu tədbirdə deyir ki, mənəm onun haqqında məlumat verirlər ki, bu doğrudan da vuruşub, onun da medalı var, hər şey öz qaydasında yüksək səviyyədə. Sadəcə olaraq, biz burada bilmiş ya, indi gələn tədbirlərimizdə qalib də öz formasını geyinəcək, medallarını asacaq və biz onu təntənəli şəkildə çıxardacaq və ona xüsusi mükafatlar təqdim edəcək. Yəni bu dəvə sən bizi zürlü hesab elə, gələn dəvə səni daha geniş qeyd edək. Sağ ol, çox. İnşallah. Axşamınız xeyir olsun, əziz həmvətənlərim, əziz Azərbaycanlı. Bir balaca xahiş edirəm, imkan varsa, qulaq asaq, yox əgər yoxdursa, nə deyim. Bayağı çıxış eləyən yoldaşlara qulaq astıq. İlk növbədə Əsəd müəllimimizin Ağsaqqallar Şurasının sədri o erməni təşkilatına asalayla filanla bağlı danışdı. Yox, bu yaxşıdır, Ramazanım, eşidin, hə? İş orasındadır ki, erməni diasporalarının xidməti, yəni onların öz xalqı üçün olan xidməti nə 20-ci əsrdən, nə 19-cu əsrdən deyil. Onlar ta 16-cı əsrdən başlayaraq bu işlə məşğul olurlar. Amma 18-ci əsrdə 1-ci Pyotrun vaxtından bu siyasət mütəşəkkil olaraq həyata keçirilib və 19-cu əsrin əvvəllərindən İran-Azərbaycan müharibəsindən sonra bu xüsusi olaraq üzə çıxır. Xahiş edirəm, qulaq asaq. Müəllim danışır, müəllim. Müəllim danışanda şagirdlər sakitcə qulaq asmalı. Buyurun, müəllim. Və 19-cu əsrin 30-cu illərindən başlayaraq xüsusi qaydada həyata keçirilən terror siyasəti bugünkü gündə də özünün qabarıq təzahürünü verməkdədir ki, bunun da biz şahidləriyik. Bu haqda uzun danışmağa mənası yoxdur. Sonra deyirlər ki, yanlış da bir naxışdır. Bayağı bizim diasporanın sədri Ramiz müəllim yanlış olaq dedi ki, Azərbaycan Qarabağdır və sonra əksinə Qarabağ Azərbaycandır. Mən elə bilirəm ki, üstə gəllərin yeri dəyişəndə cəm dəyişməz. Azərbaycan elə Qarabağdır və Qarabağ da elə Azərbaycandır. Qurban olaq bizim Azərbaycanımıza da, qurban olaq bizim Qarabağımıza da. Qarabağ əlbəttə ki bizimdir, bizim də olacaq. Bunun üstündə iki əsr mübarizələr, söz-söhbətlər gedir. Siravno, Rusmişkan, Qarabağ bizimdir. İndi üzümü çevirirəm, burada bütün Azərbaycan xalqının
müharibədə iştirak eləyən döyüşçülər adından bizim bu iqid oğlumuza bayağı o çıxış eləyəndə dedi ki, biz sizə arxayın olmuşuq, ey Azərbaycan xalqı, sizə arxayın olmuşuq və bu döyüşdə qalib gəlmişik. Sizin köməyiniz, sizin xidmətiniz hesabında biz qalib gəlmişik. Mən deyərdim ki, yox, biz bu iqid oğlanlarımızla fəxr eləməliyik. Allah onların canını sağ eləsin. Bugün çox təəssüf edirəm ki, burada bizim bu döyüşçü iqidimiz təkdir. Keçən il tədbir keçiriləndə burada başqa döyüşçülərimiz də var idi. İndi onlar çıxıb gediblər Azərbaycana. Allah onların canını sağ eləsin. Vallahi Allahı and olsun. Həmişə onların haqqında fikirləşəndə mənim gözümdən istər-istəməz yaş gəlir. Mən onların qarşısında diz çökməyə belə hazıram. Allah onların canını sağ eləsin ki, onların sayəsində biz bir döyüşkən xalq olduğumuzu sonuncu dəfədə olmasa, son dəfədə biz başqa ölkələrin xalqlarına, nümayəndələrinə sübut elədik, göstərdik ki, bəli, biz döyüşkən xalqı, bizi küçələrdə, bazarlarda pomidor satan, xiyar satan kimi tanıyan başqa xalqın nümayəndələri, ayılın, açın gözünüzü və bilin ki, biz döyüşkən xalqıq. Biz öz haqqımızı, hüququmuzu müdafiə eləyə bilməyə qadir olan bir xalqıq. Yaşasın Azərbaycan və yaşasın Azərbaycan xalqı. Və onların timsalında bu kimi iqidlər var olsunlar, sağ olsunlar ki, bugün bizim başımızı dik tutmağa bizi bu şərəfə nail ediblər. Sağ olsunlar, var olsunlar. Yenə dedim ki, mən olan qarşısında diz çökməyə hazıram. Ramiz müəllim, elə bilirəm ki, mikrofonu əlimdən almayacaqsınız. Yox, biri bəsimdir. Əgər mikrofon da olmasa, mikrofonsuz da deyə bilərəm. Mən ədəbiyyat müəllimiyəm, bildiyiniz kimi. İndi bəzi qardaşlar ola bilər ki, ağız əyərlər, ağız büzərlər. Eybi yoxdur, heç olmaz. Mən ədəbiyyat müəllimiyəm. Azərbaycanda ədəbiyyatı öyrətmişəm uşaqlara. Və eyni zamanda poeziya ilə, şairliklə, filanla bir bağlıca da olsa əlaqəm var. Müəllimlikdən sonra ədəbiyyat, Azərbaycan Elmlər Akademiyasının ədəbiyyat institutunda aspiranturanı qurtarmışam. Dövlət Teleradio şirkətində bir müddət işləmişəm. Nəysə, söhbət bunda deyil. Mən bütün bu dediklərimizdən başqa, əgər sizin etirazınız yoxdursa, həm də bir bağlıca yazı pozu ilə məşğul olardım. İcazə vermiş olsanız, bir bağlıca bir şeirimi oxuyardım burada. Elə bilirəm ki, kiminsə xoşuna gələ bilər, kiminsə o özümüzün ölçümüzdür. Amma xahiş edirəm, mümkünsə qulaq asaq. Biraz uzundur. Və mənim yaddaşım çox zəif olduğuna görə, ona görə də mən sizdən üzr istəyirəm. Fədah edən deyə bilmirəm, ona görə kağızdan oxuyacağım. Çox üzr istəyirəm hamımızdan. Bu başdan deyim ki, biz bayaq verilişimiz başlayanda, tədbirimiz başlayanda bizim şəhidlərin ruhunu yad eləmək üçün ayağa durmuşdu. Ona görə də indi mənim yazdığım şeirin adı Şəhidlərimiz var. Xahiş edirəm, sadəcə qulaqasa, ayağa durmaq lazım deyil, elə bilirəm. Durmuş olsaq da zərər yoxdur, bizim onun ruhları qarşısında həmişə baş etməyə imkanımız var. Ot tutdu köksümdə ana fəryadı, sındı bir atanın qolu, qanadı. Söndü bir ağacın, ocağın oğlu, aroğu, odu. Bir körfə gözləri, yolda intizar, vətən, ayağa qalq, şəhidimiz var. Vətən, ayağa qalq, şəhidimiz var. O cədər köksündə tökülən alqan, ötüb də yüz illər, keçsə də dövran. Al yanaq lalə tək, hey, umman umman, höfüb yaddaşıma, çağlayar, oynar, vətən, ayağa qalq. Şəhidimiz var, vətən ayağa qal, şəhidimiz var. Vətən üçün millərlə canından keçən, üzünə şəhadət qanını çəkən, yağının bağrını dişi ilə çəkən,
Yaşma yiğitleri hey, qatar qatar vətən ayağa qalq, şəhidimiz var. Vətən ayağa qalq, şəhidimiz var. Şəhadət tarixi dastana döndü. Bir çıraq millərin qəlbində yandı. Hər biri vətən üçün dəstək hayandı. Mübariz, pəncəli, polad, xudayar. Vətən ayağa qalq, şəhidimiz var. Vətən ayağa qalq, şəhidimiz var. İntiqam, intiqam qurulmalıdır. Düşmənin qolları qırılmalıdır. Hər bir şəhidimin haqqı, hesabı edam kötüyündə sorulmalıdır. Yetər sustuğumuz bu qədər, yetər. Vətən ayağa qalq, şəhidimiz var. Vətən ayağa qalq, şəhidimiz var. Seyyidəm, bugündən mən də səfərbər. Özüm bir sərkərəm, hər sözüm əsgər. Düşmənin köksünə bir güllə, xəncər. Tökülsün başına qoy qatar qatar. Vətən ayağa qalq, şəhidimiz var. Vətən ayağa qalq, şəhidimiz var. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qəni-qəni rəhmət eləsin. Biz onların qanının hesabına bugün başımızı dik tutub gəzirik. Biz onların hesabına bugün sinəmizə döyə-döyə biz azərbaycanlıyıq deyirik. Allah şəhidlərə rəhmət eləsin. Allah bizim qazilərimizin, döyüşçülərimizin canını sağ eləsin. Onları min budaq eləsin. Çox sağ olun, var olun. İndi də icazə verirsinizsə iki kəlmə rus dilində. Burada olan digər diaspor olan nümayəndələri haqqında. Ramiz müəllimə etiraz yoxdur ki? Ребята, мы очень рады, что вы сегодня присутствуете в нашем мероприятии от имени азербайджанской диаспоры. Думаю, что если вас будем поблагодарить, это не будет лишним. Дай Бог вам здоровья. Спасибо, что вы сегодня присутствуете в нашем мероприятии. Я думаю, что если было неплохо, даже если здесь других национальностей представители тоже участвовали бы, но ничего страшного. Дай Бог вам здоровья за ваше выступление, сударыня, и за ваше выступление. Я вас лично сколько лет знаю, но у меня не было представления. Я не знал, что вы так прекрасно поете. Браво! Дай Бог вам здоровья. Мы очень признательны. Инди да, а я рейтсал дэлэмэсэсэ. Мэн бир дэфэ, Мэхэммэд кардашимыза бурда... Başqa yerdə, Vladivostokda bir dənə mahnı oxumağı xahiş eləmişdim. Mən hər dəfə o mahnı işləndə gözümdən yaş gəlir, sevinirəm. Əgər Rusiyanın çox şəhərlərini gəzmişəm, çox yerlərini gəzmişəm, çox ucqar yerlərində olmuşam, əgər haradasa bir Azərbaycanı görmüşəmsə, bir türk xalqının nümayəndəsini görmüşəmsə, həmişə sevinmişəm, fəxr eləmişəm ki, biz haradasa, hansısa bir ucqa Rusiyanın ərazisində varıq. Allah bizi həmişə var eləsin. Və mən istəyirəm, Ramiz müəllim, etiraz eləmişsinizsə, oy Məhəmməd qardaşımız bir dənə bizim üçün mərhum Akif İslamzadənin həmişə böyük bir fəxrlə eşitdiyim, qulaq asdığım mahnı ki var, onu ifa eləsin. Bura vətəndir. Harada bir azərbaycanlı varsa, ora Azərbaycandır, ora vətəndir. Etirazımız yoxdur ki, Məhəmməd qardaşım, xahiş edirəm, bura vətəndir. Bura vətəndir, balam. Gülüya bitəndir. Bura vətəndir, əlim çatandır. Bura vətəndir, bura vətəndir.
kəfəs ucadır, ucadır, qola ucadır. Yol xalçadır, xalçadır, yalan xalçadır. Kəfəs ucadır, ucadır, kəfəs ucadır. Yolu xalçadır, xalçadır, balam xalçadır. Gedən gözəlin, gözəlin eli Gəncədir. Gedən gözəlin, gözəlin eli Gəncədir. Gedən gözəlin, gözəlin eli Gəncədir. Şuşadır, şuşadır, balam şuşadır. Gözəl şuşadır, şuşadır, gözəl şuşadır. Üzmə gülünü, üzmə gülünü. Neynim şuşadır, şuşadır, gözəl şuşadır. Güllü şuşadır, şuşadır, gözəl şuşadır. Bura vətən deyir. Önüm yetəndir, bura vətəndir, bura vətəndir, bura vətəndir. Sevirəm, gönlümdə bir eylər, dilimdən mənə söylər, yaşıma bir zəkərmə, sevirəm.
şiiri yazdım, sana bu şiiri yazdım. Gülüm gülüm gülüm, benim yarım gülüm. Gülüm gülüm gülüm, benim yarım. Vatan bizim varlığımızdır, fəxrimizdir, qururumuzdur. Vətənə sadiq olmaq, vətəni sevmək, torpağa bağlı olmaq, budur vətənpərvərlik. Əliyağa Vahid yazıb, könlüm yenə bülbül kimi şeydayı vətəndir. Məcnun edən aşıqları Leylayı vətəndir. Yüzlərlə gözəl aşığı olsam da mən amma qəlbim yenə də aşığı sevdayı vətəndir. Dünyaya gözəllik verən əlbəttə günəşdir. Ondan da gözəl xəlqə təcəllayı vətəndir. Qoymaz bu müqəddəs yerə bir cana toxunsun. Hər kəs ki sədaqətlidir, əbnayı vətəndir. Tərifi beş eyləməsin xəlqimə heç kəs. Cənnət də, beş də bizə səhrayı vətəndir. İndi istərdim ki, bizim gözəl müğəllimiz bizə vətən uğrunda Azərbaycan xalqına aid bir musiqi. Cavanşirəm, Babəkəm, Nəbiyəm, Koroğluyam, Azərbaycan oğluyam. Buyurun. Uzaq-uzaq ellərində adam var, ünvan olum var. Aslanlara sığmayan hürmətim var. Uzaq-uzaq ellərində adam var, ünvan olum var. Aslanlara sığmayan şöhrətim var, şanım var. Qəhrəmanlar için ayın, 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 ay
Geçsin duman çermiz, sümbürlensin derimiz. Ay eman, ay eman, ay eman, ay eman. Geçsin duman çermiz, sümbürlensin derimiz. İtmesin dünenimiz, İtmesin dünenimiz, İtmesin sabahımız. Bir sevginin şamı yık, bir zerrenin canı yanım. Biz Allah adamıyık, biz Allah adamıyık. Unutmaz Allah'ımız, gez dolan baktıkça bak, ne çok dünyada torpak. Gez dolan gez, ne çok dünyada torpak. Azerbaycan'dır ancak, Azerbaycan'dır ancak. Andımız vallahımız, ben aşk kaybolan karvan gider. Kaybolan karvan gider önünde, hiç sarvan gider. Vatanın seven her bir kez, vatanın seven her bir kez, vatançıyır kurban gider. Ayam malam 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 malam. Azizin emmanı, Azerbaycan oğlu ya, Azerbaycan oğlu ya, Azerbaycan oğlu ya, Azerbaycan oğlu ya. Мои земляки, дамы и господа, и гости нашего праздника. Я хочу рассказать о том, что для чего мы здесь сегодня собрались. Какой праздник отмечаем и для чего мы его отмечаем. Я хочу напомнить, 30 лет назад нас захватили 20% территории Азербайджанской республики. И более миллиона человек были беженцами. Если ее сравнить с сегодняшней Россией, на то время, сейчас в данное время в Азербайджане проживает более 10 миллионов населения, а на то время их было более 7-8 миллионов. Это в процентном соотношении составляло 15% населения и более 20% территории.
Если сравнить Союз Российской Федерации, территория 20% российской территории от Москвы до Урала, или вся европейская часть России плюс Приморский край и Хабаровский край. Я хочу, чтобы напомнить, о каких масштабах идет речь. Более миллиона населения человека – это почти 15% населения Азербайджана. 15% населения Азербайджана – более 25 миллионов населения человек. Я хочу, чтобы вы знали, про каких потери идет речь, про каких масштабах идет речь. Но, несмотря на все это 30 лет, мы на то время, не скажу, что мы были слабыми, нет, наши ребята были боевыми, наши ребята шли на смерть. Но у нас не было техники, мы не смогли, с лопатой на танк не побежишь. Под командованием нашего верховного главнокомандующего, нашего президента, в течение 30 лет он подготовил боеготовность нашего армии самым современным вооружением. Спустя 30 лет мы отвоевали нашу территорию, мы его забрали. Для Азербайджана это отечественная война, как в Советском Союзе. Я родился, вырос в Советском Союзе. В Советском Союзе, когда немцы захватили 2% всего территории СССР, это считался отечественная война. А у нас было захвачено более 20%. Для нас это отечественная война. И мы эту войну спустя 30 лет выиграли и забрали свои территории. Кто это сделал? Вот эти мальчишки, но их мальчишками не назовешь. Это джигиты, это красавцы, это мужчины. Вот они это сделали. Они это сделали. И низкий поклон им всегда. Аллах рахмет эйлесин нашим шахидам. Мы их всегда будем помнить. Бизим газилера. Мы их всегда их будем помнить. И я хочу сказать, что азербайджанский народ всегда за мир. И у нас поэтому и называется дружба. Чтобы всегда была дружба между народами, никто ни с кем не воевал. Всегда был мир, чтобы война на Украине тоже быстро закончилась. Чтобы отцы, сыновья, братья, дети все вернулись живыми и здоровыми. Еще раз. Всегда, чтобы был мир. Спасибо еще раз. Thank you.
çak keyfi çöl, can vətən oğlanları. Damağı çak keyfi çöl, can vətən oğlanları. Damağı çak keyfi çöl, can vətən oğlanları. Azərbaycanım mənim, tarixi dövran eləyir. Əməliylə hamısını heyran edir. Zəfər bayramın bugün millətin bayram edir. Yaddan çıxarmırıq biz bugün bayramları. Yaddan çıxarmırıq biz tarixi bayramları. Damağı çox keyfi çöy, can vətən oğlanları. Damağı çox keyfi çöy, can vətən oğlanları. Gəlib üçirdi yurduma, dünya cavab vermədi 30 illik sorğuma. Qurban olum Müzəffər, o qüdrətli orduma. Qurban olum Müzəffər, o qüdrətli orduma. İt qovan kimi qovdi o vəhşi heyvanları. Damağı çox keyfi çöy, damağı çox keyfi çöy, can vətən oğlan. Sarkisyanı kovdular, yerine Paşinyan oldu. Ermeniler sonradan hamı perişan oldu. Qarabağ döyüşündə Ruslan qəhrəman oldu. Gəlin bir alqışlayaq igid qəhrəmanları. Gəlin bir alqışlayaq igid qəhrəmanları. Uzaq düşmüşük bugün doğma vətəndən. Biz ki belə gətirmiş nə səndən dinə məndən. Bunu ürəkdən deyirəm həm də gəlir sinəmdən. Bunu ürəkdən deyirəm həm də gəlir sinəmdən. Qoy həmişə çox olsun millətin imkanları. Damağı çox keyfi çöy, can vətən oğlanları. Damağı çox keyfi çöy, can vətən oğlanları. Hücürüm belə sağları, bax gələr xatınları. Hücürüm belə sağları, damağı sağ keyfi çöy, can vətən oğlanları. Damağı sağ keyfi çöy, can vətən oğlanları. Tədbiri görmədi, bu tədbirin tarixin güya ki lap bilmədi. Nə olsun ki aramız Roma bugün gəlmədi. Nə olsun ki aramız Roma bugün gəlmədi. Bir təhər yola verdik biz bugün qonaqları. Bir təhər yola verdik biz bugün qonaqları. Damağı çox keyfi çöy, can
köç, can vətən oğlanları, sağ ol. Dana, dana, da, выходите, друзья, выходите! Dana, dana, da, ты стал счастливейшим из людей. Dana, dana, da, есть у тебя верных 100 друзей. Dana, dana, da, эй, ты слышишь нас, кто первый друг? Молодцы! Есть у нас надежных сотни рук. Выходите, выходите! Поскорей к нам иди и друзей приводи. Не имей 100 рублей, а имей 100 друзей. И друзей приводи. Не имей 100 рублей, а имей 100 друзей. Позвольте еще раз вас поздравить с великой победой. Пожелать вам здоровья, вам, вашим родным, вашим близким. Здоровья вам, счастья вам, мира вам во всем и всегда. Беспротокольно, без СМИ. Дорогой, с праздником тебе. Огромное спасибо нашему барону. Барон! Я просто друг. Барон! Друзья! Спасибо. Удачи, здоровья вам всем. Dilaşandan anamın her sözüne can demişəm. Bu gözəl yurduma Azərbaycan demişəm. İstəsən bu halat oxşasın səni. İstəsən bu halat oxşasın səni. Onda məkanı sağ.
çaldı. Karabağ Azerbaycan'dı.